Martın 3-ü hərbi yük avtomobilinin qəzaya uğraması nəticəsində xəsarət alan Azərbaycan ordusunun müddətli həqiqi hərbi xidmət hərbi qulluqçusu əskər Vüsal Vüqaroğlu Kazımov hərbi tibb müəssisəsinə təxliyə olunub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib, lakin həkimlərin səyinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı araşdırma aparılır. Müdafiə Nazirliyinin rəhbərliyi həlak olan hərbi qulluqçunun yaxınlarına dərin hüzünlə başsağlığı verir.